Salam əziz izləyicilər, mən Dr. Sevinç Heydərova sizə kök hüceyrə müalicəsi haqqında danışmaq istərdim. Ümumiyyətlə, kök hüceyrə getdikcə daha da populyarlaşmağa başlayır. Səbəbi nədən ibarətdir? Effektivlik. Bundan öncələr gen terapiya üçün küllü miqdarda pullar xərcləndi, tədqiqatlar aparıldı. Amma kök hüceyrə qədər effektiv olmadı və bundan sonra iləri müalicədə gələcək üçün böyük ümid verən kök hüceyrə oldu. Kök hüceyrə müalicəsinin tətbiqi çox genişdir. Lakin kök hüceyrənin alınması çox önəmlidir. Kök hüceyrə fermentativ və qeyri-fermentativ yolundan alına bilir. Lakin qeyri-fermentativ yolundan alınan kök hüceyrələr əsl kök hüceyrələr sayılmır və sayı itibarilə çox azdırlar və bununla da xəstələrdə effektiv olmurlar. Buna görə də bizim mərkəzdə yalnız fermentativ yolla alınan kök hüceyrələr tətbiq edilir. Xüsusi laboratoriyamız var buna görə. Biz kök hüceyrə alınması üçün aldığımız yağı heç bir mərkəzə göndərmirik. Çünki yaradıldığı gündən, yəni 2 il öncədən bizdə kök hüceyrə laboratoriyası var və həmin laboratoriyamız protokol üzrə Türkiyə ilə bərabər Biotrendimiz nümayəndəsi olaraq əsl SVF kök hüceyrə alaraq xəstələr şəfa vermişik və bizim nəticələrin mükəmməl olması da elə işimizin doğru olduğunu göstərir.